Almaniyanın federal kansleri Angela Merkelin Cənubi Qafqaza səfəri öncəsi Azərbaycanla Almaniya arasında diplomatik qalmaqal yaşana bilər. Bu barədə məlumat verən Bild qəzetinin xəbərinə görə, Gürcüstan, Ermənistan və Azərbaycana səfər edəcək xanım Merkeli müşahidə etməli olan Alman parlamentinin üzvlərindən biri Xristiyan Demokrat Partiyasından olan Albert Weiler Azərbaycana buraxılmaya bilər. Cənab Weiler Almaniya və Cənubi Qafqaz ölkələri parlamentlər arası dostluq qrupunun sədr müavinidir və 2014-cü eləcə də 2016-cı illərdə özünü müstəqil elan edən separatçı dağlıq regionuna Azərbaycan hökumətindən icazəsiz səfər edib. Bild qəzeti yazır ki, dağlıq Qarabağ beynəlxalq hüquqa əsasən Azərbaycana məxsusdur, lakin ermənipərəst qüvvələr tərəfindən idarə olunur. İrəvan Bakı 1990-cı illərdən bəri bölgədə müharibə vəziyyətindədir və erməni qoşunları münaqişə vaxtı dağlıq Qarabağa bitişik Azərbaycan torpaqlarını da işğal ediblər. Alman Xarici İşlər Naziri ilə Berlindəki Azərbaycan səfirliyi arasındakı danışıqlar barədə Bild qəzetinə bugün məlumat daxil olub. Qeyd edək ki, Alman deputat Weiler arzu edilməz şəxslər siyahısına aid edilib və Azərbaycana səfər edib etməyəcəyi hələ də məlum olmayan deputat isə deyib ki, regionda sülhlə bağlı ciddi narahatlıqlar var və bu işdə vasitəçilik etmək istəyir, deyə Bild qəzeti yazır.